indiki kimi olan bir çox videolarda görmüşük ki, insanları araslaşdığı dalğalar, təbiətdə yaranan, suda yaranan, səs dalğaları və ya sadəcə ipdə yaranan dalğalar hər hansı bir müddətdə paylanırlar. Işığın bildiyimiz kimi dalğa xassəsi də var. Elə buna görə də işıq da hər hansı bir müddətdə, müddətin müəyyən edilməsinə çətin olmağına baxmayaraq, yayılaraq hərəkət etməlidir. Fərz edilir ki, işığın yayılaraq hərəkət etdiyi bir müddət var imiş və bu müddət parlaq efir adlandırılıb. 19-cu əsrdə fiziklərin çoxu parlaq efirin varlığını sübut etməyə və bizim bu parlaq efirə görə nisbi sürətimizin nə olacağını tapmağa çalışırdılar. Bəs nisbi sürətin var olduğu barəsində niyə belə əmin danışa bilərik? Əvvəlki videoda bunun haqqında danışmışdıq. Dünya öz ətrafında, Günəşin ətrafında, bütün Günəş sistemi isə galaktikanın mərkəzə ətrafında fırlanır. Əgər efir tərəfində müəyyən olunan bizim ona nisbətən hərəkət edəcəyimiz mütləq istinat nöqtəsi olsa, galaktikanın da hərəkət etdiyini görmək olar. Əgər biz ona nəzərən hərəkətdəyiksə, müxtəlif istiqamətlərdə işığın sürətini ölçərək onun müəyyən istiqamətdə yavaşlayıb sürətlənməsini görə bilərik. Bu bizə efirin var olduğunu tapmaqda kömək edəcək. Bəs bizim efirə, yəni mütləq istinat nöqtəsinə nəzərən nisbi sürətimiz nədir? 19-cu əsrdəki problem isə həmin vaxt işığın efir küləyinin həqiqi istiqamətinə doğru, yoxsa onun əksinə getdiyinə görə istinat nöqtəsini tapmaq üçün işığın sürətini dəqiqliklə ölçmək üsulunun olmaması idi və beləliklə yaddaşlarda ilk növbədə parlaq efir ideyasına yeni fikirlər gətirməyə başlayan təcrübə Michelson-Morley təcrübəsi idi. Michelson-Morley təcrübəsi. Onlar bilirdilər ki, işıq sürətinin dəqiqliyi ilə efir küləyinin təsirindən yavaşlamağını və ya sürətlənməyini müəyyən edə bilməzlər. Bəs necə edə bilərlər? Michelson və Morley bunu etdilər. Mən də indi bu təcrübənin sadələşdirilmiş formasını edəcəm. Burada işıq mənbəyi var. Düz burada işıq mənbəyi. Burada mənbə işığı bu istiqamətdə göndərir. İşıq belə gedir. Sizdə də işığın yarısını əks ettirib, yarısını içindən keçirən yarı gümüş bir güzgü var. Gəlin buraya yarı gümüş güzgü qoyaq. Burada yarı gümüş güzgü var. Buradakı işığın yarısı geri qayıdacaq. Bu sadəcə sadələşdirilmiş olmalıdır. Gəlin bir az aydınlaşdıraq. Yarısı belə qayıdacaq. Digər yarısı isə içindən keçəcək. Belə keçəcək. Bu yarı gümüş güzgüdür. Sonra hər bir işıq şüasını əslində bir ilkin işıq şüasını iki hissəyə bölmüşük. Onları düzgüdən əks etdirəcək. Onları eyni məsafədən əks etdiririk. Əlbəttə də hər şeyi nəzərə alsaq, bəzi düzəlişlər edilməlidir. Amma sadə anlayış olaraq desək, bunlar sadəcə gərəkli sonullar. Bu şu indi gərəkli olunacaq. Bu yarı gümüşdür. Yəni ya tam ya da bir hissəsi içindən keçə bilər. Bu şu addır. Bu gərəkli olunacaq. Bu biri gərəkli olunacaq. Bir hissəsi isə bu istiqamətdə keçiləcək. Daha sonra gördüyünüzü tapa bilərsiniz. Buradakı bir detektordur. Deyə bilərsiniz ki, bəs bunun mənası nədir? Bir işıq mənbəyi götürdünüz, onu əks ettirib iki yerə böldünüz. Sonra geri birləşdirirsiniz. Kənardakıları biraz əks ettiririk. Amma burada parlaq efirin olduğunu düşünsək, perpendikulyar istiqamətdə olan işıq dalğaları müxtəlif sürətlə gedəcəklər. Gəlin deyək ki, əgər efir küləyi bu istiqamətdə olsa, işıq belə gedəndə o sürətlə, işıq geri qaydanda isə daha yavaş sürətlə hərəkət edəcək. Michelson və Morley də deyiblər ki, Gəlin fərziyyədəki cihazı tam buraya bəlkədirik. Deməli, bu iki şüa əks olunanda və geri birləşəndə efir alınmayacaqsa, sadə interferensiyaları görünəcək. Bəs bu nə deməkdir? Deyək ki, bu şüa buradan əks olunur. Bunu başqa rənglə edəcəm. Biri buradan əks olunur. Deyək ki, o belə görünür. Bunu uzununa dalğa kimi çəkəcəm. Bu ən yaxşı çəkdiyim uzununa dalğadır. Başqa istiqamətdən gələn, bura da əks olunan bu cür geri qaydan isə digər uzununa dalğadır. Onlar üst-üstə düşəndə isə interferensiya yaranır. Ya konstruktiv, ya da dekonstruktiv interferensiya. Yəni belə bir şey olacaq. Bunu köçürəm və yapışdırım. Dalğaların məsafəsindən və sürətindən asılı olaraq müxtəlif cür interferensiya səviyyələri olur. Yer dəyişməyə görə, efir küləyinin təsirindən asılı olaraq da müxtəlif cür ola bilər. Michelson və Morley isə müşahidə ediblər ki, cihazların necə istiqamətlənməsinin fərqi yoxdur. Bunu il boyu müxtəlif yollarla ediblər və cihazı şaquli və üfüqi istiqamətdə hərəkət etdiriblər. Etiklərindən aslı olmayaraq, onlar eyni interferensiya izləri alıblar. Interferensiya izləri dəyişməyib. Interferensiya izləri dəyişmədiyinə görə, onlar bu efrin işıq dalğalarının sürətini artırıb azalmağına təsir etmədiyini başa düşüblər. Bu fizikada yanlış olan ən məşhur təcrübələrdən biridir. Gəlin yazım. Onu məşhurlaşdıran isə elə səf təcrübə olmaq idi. Deməli, bu yanlış təcrübə idi. Amma insanların ağlında bir sual yaratdı ki, bəlkə heç parlaq efr yoxdur. Bəlkə işıq sadəcə vakumla keçərək gedir. Bəlkə heç parlaq əfir tərəfində müəyyən olunan mütləq istinat nöqtəsi yoxdur. Onu vurğulayım ki, bu elə-belə bir təcrübə değildi. O bütün bu sualları, şübhələri yaradan bir təcrübə idi. Amma bu təcrübədən sonra belə cihazın necə istiqamətlənməsinin interferensiya izlərinə təsir olmadığını görülmüşdür. Cihaz məhfümü parlaq əfrə doğru və ya onun əksinə olsa da, yenə də eyni interferensiya izləri aldıqlarını demişdilər. Daha sonra insanlar bunu başqa cür izah etməyə çalışıblar ki, bəlkə də doğrudan parlaq əfir var. Amma o bilsin ki, uzunluq hərəkət istiqamətinə görə əks olunub. F-yə başqa şeylər təsir edib. Amma bu fizikada çox önəmli bir təcrübə idi. Çünki o, bəlkə də heç bir parlaq efrin olmadığını, işığın sadəcə vakumdan keçdiyini, həmçinin işığın hansı istinat nöqtəsindən baxmaqdan asılı olmayaraq eyni sürətlə hərəkət etdiyini sübut edib. Amma bunu gələcək videolarda dərindən öyrənəcəksiniz.